Kanalımız Erməni şərəfsizləri tərəfindən şikayət olunur. Videonu bəyənib kanala abunə olun ki, Ermənilər kanalı şikayət edə bilməsin. Rəylərdə Xankəndi Azərbaycandır yazmağınızı xahiş edir. Prezident Zelenskinin və Ukrayna xalqının məyusluğunu başa düşürük. Çünki onlar Putinin işğalcı qoşunları ilə amansız müharibənin qurbanı olublar. Ancaq müharibə Ukrayna sərhədlərindən kənara çıxmamalıdır. Konkret nöqtəsiz xəbər verir ki, bunu NATO baş katibi Jens Stoltenberg ARD TV kanalının efirində deyil. Baş katib hərbi alyansın Ukraynanı dəstəkləyəcəyini vurğulayıb, lakin münaqişənin genişləndirilməsinə qarşı da xəbərdarlıq edib. Biz hərbi və maliyyə dəstəyimizi artırdıq. Almanya bu məsələlərdə əsas rol oynayır, lakin münaqişə nəzarətdən çıxmamalıdır. Washingtondan gözəl, həyəcan verici və ümid verici xəbərlər gəldi. Axar nöqtəsiz xəbər verir ki, bunu Çeçenistan rəhbəri Ramzan Kadyrov deyib. İndiyə qədər Ukraynada ələ keçirdiyimiz silahlar bizi heç də qane etməyib. Uzun müddət döyüşçülərimizi necə ruhlandıracağımızı düşünürdük. Lakin Amerikalıların bizə kömək edəcəyi ağlımıza gəlməzdi deyə Kadyrov bildirib. O, Ukraynaya silah göndəriləcəyini açıqlayan ABŞ prezidenti Joe Biden'ə təşəkkür edib. Bu silahları ələ keçirib, Rusiya adına istifadə etməyimizi səbirsizliklə gözləyirəm. Ukraynaya qarşı işğalın ilk günlərindən xəyalının suya, daha doğrusu bataqlığa düşdüyünü görən Rusiya rəhbərliyi sonrakı günlərdə özünə və zombiləşmiş vətəndaşlarına təskinlik vermək üçün güya hər şeyin öncədən hazırlanmış plan üzrə getdiyini bəyan etməyə başladı. Hansı ki, məsələn, əməliyyatın ilk günlərində Margarita Simonyan konkret tarix göstərərək tezliklə Kiyevdəki Borispol aeroportunda olacağını demişdi. Eyni ədanı Kremlin həndəvərində quyruq bulayan çoxsaylı rusiyalı politoloqlar, hərbi ekspertlər, jurnalistlər, hətta elm və mədəniyyət dırnaqarası xadimləri də sərgiləyirdilər. Ancaq savaşın başlanmasından 23 gün keçsə də bu məxluqlar nəinki Kiyevə gələ, ümumiyyətlə Rusiyadan kənara addım ata, yəni girdikləri deşikdən çıxa bilmirlər. Eyni şey Salavyova və Kremlin digər sıçan pişiyinə də aiddir. Həmçinin hər kəsə məlum idi ki, Rusiyanın planı 2-3 gün ərzində Kiyevi götürmək və hakimiyyətə öz marionetikasını oturtmaq idi. Bunu Qərb kəşfiyyatı da dəfələrlə bəyan etmişdi. Ancaq olmadı, alınmadı və alına da bilməzdi. Bütün bunlara baxmayaraq, demək olar ki, hər gün Putindən Lavrova, Şoyqodan Peskova kimi bütün Rusiya rəhbərliyi xüsusi əməliyyat plana uyğun şəkildə davam etdirilir bəyanatını təkrarlayır. Son olaraq, ötən gün Putin özü növbəti dəfə bütün dünyanın, eləcə də Rusiya vətəndaşlarının əhəmiyyətli bir qisminin inanmadığı həmin tezisi təkrarladı. Bəs dünya bu bəyanatlara niyə inanmır? Ən azından ona görə ki, heç bir normal, sivil düşüncə sahibi, yaxud azacıq da olsa insanlıq, mərhəmət, ədalət hissi və stabil psixoloji durumu olan və sözünə, bəyanatına inanılası şəxs, yaxud şəxslər dırnaqarası xüsusi əməliyyat adlandırdıqları bu qanlı savaşı, işğalı ümumiyyətlə başlatmazdı. Əgər Putinin və ətrafının dediyi kimi hər şey plan üzrə gedirsə, deməli, həmin plan milyonlarla Ukraynalı vətəndaşın didərgin salınması, minlərlə günahsız qocanı, qadını, uşağı qətlə yetirmək, açsız qoymaq, şəhərlərə, dinc əhalinin başına bombalar yağdırmaq, mədəniyyət, incəsənət ocaqlarını, hətta kilsələri dağıtmaq, humanitar fəlakət yaratmaq və bütün bunları törədən rusları, rus əskərini faşist qismində dünyaya təqdim etmək olub. Deməli, plan Rusiyanın dünyada olan qalan siyasi nüfuzunu, diplomatiyasını, dövlət olaraq sözünün çəkisini bir qara qəpikdən də ucuz etmək olub. Deməli, plan rus ordusu ətrafındakı mifi dağıtmaq, onun hərbi texnikasının, silahının, əskərinin hansı miskin durumda olduğunu, Suriyadan və digər ölkələrdən gətirilən muzluların, eləcə də Kadyrovun başpozuq dəstəsinin ümidinə qaldığını bütün dünyaya göstərmək, onu biabır etmək, rus hərbiçilərinin meyitlərini Ukrayna çöllərinə səpələmək və onlara sahib çıxmamaq, yenilməz rus əskərinin necə topa-topa əsir düşdüyünü, qaçıb meşələrdə gizləndiyini, evlərə girib toyuqcucə uğurladığını, yaxud çörək növbəsində duran günahsız insanları güllələyəcək qədər rəzil vəziyyətdə olduğunu ispatlamaq olub. Deməli, plan NATO hərbi məktəbinin strategiyasının, texnikasının, silahının, taktikasının, texnologiyasının Rusiya hərbi maşınlarından qat-qat üstün olduğunu göstərmək, eyni zamanda da Şimali Atlantika blokunun daha sıx birliyinə, hərbi büdcəsinin artmasına, Şərqi Avropa ölkələrinə daha ürəklə müasir silahlar yerləşdirilməsinə nail olmaq olub. Deməli, plan Rusiya iqtisadiyyatını, maliyyə bank sistemini, biznesini, işgüzar mühitini müasir dünyadan uzaqlaşdırıb daş dövrünə qaytarmaq. Uzun illər boyu rusların boğazından kəsilib toplanan 100 milyardlarla dollarlıq rəsmi ehtiyatların, eləcə də rusiyalı iş adamlarına aid eyni miqdarda varidatın bir günün içində başına daş salınmasına nail olmaq
rublu və dövlətin qiymətli kağızlarını öldürmək, öz əhalisini müflisləşdirmək, işsiz qoymaq, böyük müəssisələri qapatmaq, istənilən iqtisadiyyatın inkişafının əsas təməllərindən olan investisiyaların, o cümlədən də xarici investisiyaların yolunu bağlamaq olub. Deməli plan Rusiya mədəniyyətini, incəsənətini, ədəbiyyatını, idmanını bütün dünyadan təcrid etmək, xarici ayaq basan hər bir rus vətəndaşına həmin ölkələrdə açıq nifrət və ittiham dolu münasibət qazandırmaq olub. Deməli plan Rusiyanın dünyanın nüvə silahı ilə təhdid edəcək qədər bir barbar, vəhşi, geridə qalmış zehniyyətlə idarə olunduğunu bütün planetə göstərmək olub. Deməli plan dırnaqarası təcrübəsiz və təlxək Zelenskinin özünün Rusiyalı dırnaqarası dahi və təcrübəli oponentindən qat-qat üstün cəsarətə, xalq dəstəyinə, mənəvi və əxlaqi keyfiyyətlərə malik olduğunu, eləcə də beynəlxalq birlik tərəfindən indiyə qədər tarixdə misli görünməmiş dəstək qazanmasına nail olmaq olub. Nəhayət, deməli bu plan Rusiyanın yeni SSR-i, yaxud Rusiya imperiyası qurmaq ideyasını nə qədər təhlükəli, qəddar, qanıçan və eyni zamanda mənasız, puç və heç zaman reallaşması mümkün olmayan aventura olduğunu ortaya qoymaq olub. Əgər Putinin və ətrafının planı bu idisə, o zaman doğrudan da hər şey plan üzrə gedir və xüsusi əməliyyat davam edir. Ukraynanın müqaviməti və iqtisadi sanksiyalar Rusiyanın yeni texnologiyalarla idarə olunan döyüş sursatları istehsal etmək qabiliyyətini məhv edir. Konkret.az Bloomberg-ə istinadən xəbər verir ki, bu barədə ABŞ Müdafiə Nazirliyinin Kəşfiyyat İdarəsinin hesabatında bildirilib. Ukrayna ərazisinin bir hissəsinin uzun müddət işğalı, Rusiya qoşunlarının tükənməsi və onların modernləşdirilmiş silah arsenalının azalması təhlükəsi yaradır. Eyni zamanda iqtisadi sanksiyalar Rusiyanı uzun müddətli iqtisadi depressiyaya və diplomatik tərcid vəziyyətinə sala bilər. Müdafiə Kəşfiyyatının direktoru General-Leytenant Scott Barrier deyib. Ukraynanın güclü müqaviməti və iqtisadi sanksiyalar Rusiyanın müasir dəqiqliklə idarə olunan hərbi sursatlar istehsal etmək qabiliyyətini məhv edir. Bu müharibə və onun nəticələri yavaş-yavaş Rusiyanın gücünü itirməsinə gətirib çıxarır. Ona görə də Kreml həm daxili, həm də xarici auditoriyasına gücünü nümayiş etdirmək üçün daha çox nüvə arsenalına üz tutacaq deyə Barrier vurğulayıb. Qeyd edək ki, Pentagon prezident Joe Biden və Çinin dövlət başçısı Xi Jinping arasında baş tutacaq telefon danışıqları öncəsi risklərdən narahatdır. ABŞ rəsmiləri Çinin müharibə ilə bağlı mövqeyini anlamağa çalışdığı bir vaxtda Biden müharibəni dayandırmaq üçün Xi Jinpingdən Moskvaya təzyiqi artırmaqda kömək istəyəcək. Xəbər verdiyimiz kimi, Şuşada Azərbaycanın BMT-yə üzv olmasının 30 illiyi qeyd ediləcək. Azərbaycan prezidentinin köməkçisi, Prezident Administrasiyasının Xarici Siyasət Məsələləri Şöbəsinin müdiri Hikmət Acıyev bildirib ki, BMT-nin bayrağı işğaldan azad olunan Şuşada dalğalanacaq. BMT nümayəndələrinin Qarabağa səfəri ilə bağlı konkret nöqtəyə danışan Bakı Politologlar Qrupunun rəhbəri Saur Məmmədov bu səfəri xüsusi və əlamətdar hadisə kimi qiymətləndirib. BMT bayrağının Şuşada dalğalanması və BMT-nin nümayəndələrinin Qarabağa, Şərqi Zəngəzur torpaqlarına və Şuşaya səfəri xüsusi qeyd ediləsi məsələdir. Azərbaycan və BMT arasındakı 30 illik münasibətlərlə bağlı təntənəli mərasimin Şuşada qeyd edilməsi əslində ermənilərə bir mesajdır. Bütün bunlar ermənilərin bir neçə il sonra hər hansı xülya və ambisiyaya düşməməsi üçün xəbərdarlıqdır. Politoloq əlavə edib ki, sözü gedən səfər həm də Azərbaycanın 44 günlük qələbəsinin dünya ictimaiyyəti tərəfindən tanınması deməkdir. Prezident İlham Əliyevin də qeyd etdiyi kimi, Cənubi Qafqazda yeni reallıq hər kəs tərəfindən qəbul edilməkdədir. İlham Əliyevin beynəlxalq təşkilatlarla, ayrı-ayrı dövlətlərlə görüşlərində qaldırdığı məsələlər bu gün gündəm olur. Ermənistan tərəfinin qaldırdığı heç bir məsələyə isə ciddi yanaşılmır. Erməni diasporunun törtöküntüləri baş qaldırmaq istəyir, lakin bu alınmır. Bugün Hikmət Acıyevin müşahidəti altında yüksək çinli nümayəndələrin bölgəyə səfəri tarixi əlamətdar hadisədir. Bu səfər ermənilərə qırmızı işıq kimi də qiymətləndirilə bilər.